Selamünaleyküm dostlar. İndiyə qədər kanalda bir neçə xarici təhsilinə bağlı videolar paylaşmışam. Həmin videolarda bildiyimi, təcrübələrimi paylaşmışam. Hər kəsə ki, kiməsə faydalı ola bilər, kimsə oradan özünə stimul tapa bilər, xarici təhsil alan da, xarici gəlmək istəyən fikir olan gənclər də. Bu günləri həmin videoları da alınaraq növbəti xarici təhsil videosu çəkirəm və xarici təhsil almış, tələbə təhsil almış, məzun olmuş Toğrulla bərabərəm. Toğrul, hər zaman mən dediyim bir söz var ki, öz doğru ixtisasınızı seçin, hansı ixtisas, hansı peşə ki sizi heç zaman yormayacaq. Gecə də, gündüz də siz orada işləsəniz də heç bir zaman o ixtisas sizi yormaz, zövq alarsınız. Toğrul da sözün əsl mənasında həmin o ixtisası seçib və onu da davam edir. Fikrimcə də education, təhsildə, akademik təhsildə Toğrul pik nöqtəyə çatmış bir gənclərdəndir ki, nəinki ayın, hətta hər dəqiqəsini doğru keçirib tələbətçiliyin, iştirak elədiyi webinarlar, təlimlər, prezentasiyalar. Əlavə olaraq, onu demək istəyirəm ki, Toğrul haqqında, Toğrul Azərbaycanlı tələbələrdən, İtaliyada olan Azərbaycanlı tələbələrdən bir ilkə imza atmışdır ki, Dağlıq Qarabağ münaqişəsi tam həll olmamışdan öncə müharibənin yeni başladığı dövrdə hər birimizin üzərində bir misiya düşür, biri xidmət, könüllü gedirik, və mülkidə qalanlar, mülkidə özünə düşən funksiyalar var, misiyalar var, onları yerinə yetirmək çalışırıq mümkündə də. Və Toğrul da öz tərəfindən bunu həyata keçirib, buna qarşı bir adım atmışdır ki, Avropa Şərq Qərb İnstitutunda, İtaliyada, Romada yerləşir, İnstitutun prezidentinə prezentasiya vermiş, mövcud münaqişənin bütün detallarını tanıtım eləmiş, bütün detallarını söyləmiş və Azərbaycan bayrağını İnstitutun prezidentinə təqdim eləmişdir. Və həmin ərəbədə İtaliyada yerləşən Birləşmiş Ərəb Əmirliyinin səfiri ilə də görüşərək bütün münaqişə detallarını onlara da danışmış və Azərbaycan bayrağını da onlara da təqdim eləmişdir. Toğrul, istəyirəm ki, özün barədə sən də bir kəlmə deyəsən, nə demək istəyərsən? Mən sənə və bütün izləyicilərə salamlayıram. Buyur. Mən özüm burada magistr filiyası üzrə təhsil aldım, Mart 19-u bitirdim. İxtisasın nə idi Toğrul sənin burada? İxtisasın siyasi elmlər, Avropa şünaslıq və diplomatiya idi. Magistr. Bəli, magistr filiyası üzrə. Sənin də vurguladığın kimi, ixtisasıma uyğun olaraq bir vətəndaşlıq kimi borcumu diplomatiya sahəsində çalışdım ki, bildirim və bu yöndə müəyyən addımlar atdım. Toğrul, ən gözəl bir şey var sənin haqqında, onu xoş görürəm ki, səhvələm sizin atam əsləri, bu düzdür mü? Atam əsləri. Bəli, mənim atam da Özbəkistanda SSR dövründə deputat olmuşdur. Bir növ belə desək, atamın əvvəlki diplomatik kariyerası məni ruhlandırdı. Və mən də qəbul edəyəm ki, atamın yoluna davam etdi. Ən sevdiyim peşəni seçmişsən, ixtisas eləmişsən, bu yolda bu peşədə sənə çox-çox uğurlar olsun, Toğrul. Çox uğurlar, kimliklə. Bir cəhq ümumiyyətlərdə, bununla bağlı işarə başqa bir video çəkərək, Toğrulun akademik background-ı doludur, doludur yəni. Ümumiyyətlərdə o qədər London'da, Oxford'da, Cambridge'də, University of London'da, King's College'də, hamısında Toğrulu bir-bir hamısında prezentasiyalar verirdi. Sadəcə, video çox uzun olmasın deyə, bu mövzuda çox toxunmuruq, ancaq bununla bağlı bir video çəkərik Toğrulun akademik background-ından bağlı. Toğrul, suallar vermək istəyirəm ki, necə oldu sən İtaliyaya gəldin, Siena Universitetinə gəldin və bu ixtisası seçsin? Bəli, mən hər şeyi belə deyim, bakalavr qəbul olduqdan sonra başladım. Mən hər zaman istəyirdim ki, magistri xaricdə davam edəyim. Hər kəsin bir müəyyən missiyası var. Məndə də bu missiya bir növ xarici təhsilə cəmlənmişdir. Qərara gəldim ki, bu arzuya çatın. Mən düz bu 2008-ci ildən başladım, bakalavrdan hər şey başladı və bitirdim 2012-də məzun oldum. Daha sonra bir balaca arada ola bilər, hər bir insanın da bir müəyyən bir dürüstlük dövrü olur, bunu keçirik. Sadəcə 2017-ci il gələndə artıq elə bir şans yaradı ki, özüm də bilmədim, xarici təhsil bir növ mənim ayağıma gəldi və qərara gəldim ki, bu şansdan istifadə edeyim. Və 2017-ci ilin 13 noyabrında artıq mənim Avropaya ilk inteqrasiyam tutdu. İlk dəfə gəldim Siena Universitetinə, istədiyin, sevdiyin, peşənin darınca, istifadın darınca. Həmçində özünü də gözə bilirsən, İtaliya siyasi bir dövlətdir. Çünki İtaliya deyəndə hər zaman insanın ağlına gəlir, siyasiyyəti gəlir, texnologiyası gəlir,
moda və digər avtomobillər. Bunun əlbəttə ki, siyasəti zorlamaq əsas prioritet məsələdir. Ki, məni İtaliyanın təbiəti, İtaliyanın bu gözəlliyi, Siena Resepinin qədimliyi məcbur deməz bununla, təşviq edədi ki, sən ərasəndirdir, bunlar ərasəndirdir, detallardır ki, sən ərasəndirir. Bunların da kökündə bir şeydir o ki, sən sevdiyin bir peşənə əsas tapılsan da bunu izləyirsən. Bəli, həvəsləndirdirsən. Bunlar sən həvəsləndirdir. Ən kökündə də duran şey odur ki, sevdiyin ixtisası tapılsan da onu izləyirsən, onun üzrə təhsilat məzun olmuşsan. Tomo, bir müsual vermək istəyirəm sənə. Bax, xarici psixiatri təhsilat məzun olduq. Hal-hazırda bu videoya baxan olacaq, baxan tək tərəfələr olmur, valideynlər də olur ki, övladların xarici təhsilə yollamaq istəyir, onun üçün maraqlanırlar. Xarici təhsilin sənin fikrincə bizim üçün ən çox belə üstünlüyünü deyim, üç üstünlüyü bizim üçün xarici təhsil almağın. Xarici təhsil almağın birinci üstünlüyü nədən ibarətdir? Birinci üstünlüyü hər kəsin bildiyi kimi xarici təhsil sənə beynəlxalq arenaya çıxır. Beynəlxalq insanlarla münasibət. Digər tərəfdən təhsili daha da dərindən kəşf etmək. Digər ölkələrin mədəniyyətini öyrənmək. Bu, bir növ xarici təhsilin sənə verdiyi faydalardır. Və əsas da, mən sənə bir söz deyim. Təhsil elə bir məfhumdur ki, təhsilə necə yanaşarsan, sənə o cür bəhrəsin belə. Necə təhlil edərsən, o cür sənə nəticəsini göstərər. Bundan bağlı bir sualım olacaq sənə. O, Azərbaycandakı təhsillə İtaliyadakı təhsil arasındakı fərq nədir sənin fikrincə? Mənim fikrincə, bəli, Azərbaycanda təhsil sistemi var, İtaliyanın təhsil sistemi var. Müqayisəyə gəlsək, burada belə bir nüansa toxunmaq istəyirəm ki, sadəcə görürsəm ki, təhsil müddətində professorların imtihanlarda verdiyi suallar mı deyim, qrup şəklində olunan proyektlər mi deyim və sistemin bir növ rahatlığı insanda o əminliyi yaradır. Amma Azərbaycanda okuduğumuz müddətdə şübhəsiz ki, bu olur. Sadəcə, yenə də burada bir nüansı toxunmaq istəyirəm. Təhsil fərdin ona yanaşdığı şəkildə formalaşır. Tam razıyam. Nə barədə ki, təhsilinizə yanaşırsansa, təhsil də səhv üzrə yanaşar da. Bizdə məsələn deyil ki, təhsil yoxdur. Bizdə ki, mən məsələn İtaliyada belə şey görməmişəm. Bu mədəniyyətdir əgər, bizim mədəniyyətimiz bu deyil. Ancaq bu bizdə bir formalaşmış bir hobbi deyək, formalaşmış bir bərliş deyək ki, adətən oğlanlarda olur, bizim özümüz də bunu bakalarımızda bir kitab eləmişik. Dəftər verir, qatıq, o arxa cildə getdi universitetdə. Universitetdə 5 saat oturacaq, bir dənə dəftər 4 yerə qatlanıb arxa cildə çıxır cins şalvarın. Yəni təhsilə belə yanaşırsanız, sabah məzun olduqdan sonra deyəndə ki, mən təhsil almışım, iş yox, bu da normaldir yəni. Çünki sən o dəftərlərində təhsil alacaqsan da, açıq danışaq, burada bir çatışmazlıq var haradasa. Mənim öz fikrimcə, təhsil arasında fərqlərdən biri, bizdə hələ də tam bir şəraitin yaradılmamasıdır ki, nə barədə ki, tələbə olduğu müddətdə hər anını doğru-doğru keçirsin. Necə ki, sən doğru-doğru keçirmirsən bu üç ilin hər saniyəsini, təlimlərlə, prezentasiyalarla, sən bir çox Avropa ölkələrində oldun, bir çox səhbirlərlə görüşdün, inşallah bununla bağlı bir video çəkərik, tam ətraflı. Sən hər yıl buna razısan, doğrudur bu sənin qanuniyyəyi, tam doğru keçirmirsən öz təhsil. Bəli, mən hər zaman düşünmüşəm ki, bura gəlməyin mənə heç bir zaman baha başa gəlmədi. Yəni, nə demək istəyirəm bununla? Tələbəlik kariyamı bir həddə yaşadım və buna görə çox sevindim. Doğru yaşadım. Bəli, və bununla da yetinməyib, artıq doktorantura üzrə planlar qururam. Tələbə olduğum üçün bildiyim qədərlə təqaüdün olmayıbdır, təhsilinin yarısı təqaüd sürətləyibdir, bu çətin olubdur. Bəli, çox çətin. Sən bir dəmə sual edin bundan bağlı ki, tələbə olduğum müddətdə elə bir anım varmı ki, heç vaxt bunu umuda bilməyəsən. Deyəsən ki, bu mənim üçün umudulmaz bir anıdır ki, çox çətin anıdır ki. Çox bir çətin mi deyim, biraz gülünç mi deyim, ya bir növ şirin xatirə mi deyim? Deməli, mən bir fənnə hazırlaşmışdım. O krediti yıxsaydım, təqaüdə düşürdüm. Digər fənnən isə ondan da hazırlaşmışdım, amma bu əvvəlki kimi hazırlaşmamışdım. Deməli, birinci hazırlaşdığım fən insan haqları idi, ikinci tarix idi. Tarixə kifayət edə hazırlaşmamışdım, amma insan haqlarına hazırlaşmışdım.
Elə oldu ki, mən hazırlaşdığım insan haqları fənindən kəsildi, bu məndə çox məngüs olub yaradı ki, mən bundan kəsilsəm, artıq təqadə düşə bilmirəm. Son 6 ayın təqadə düşə bilmirəm. Biraz tədricin olduğum, biraz mənə çatına saldı ki, neyin edin? Çünki zaman da dar idi, çünki bir imtihanı çıxıb, o birisə getirdim. Məngüs halda getdim tarix imtihanına. İnanırsan, hazırlaşdığım fənindən kəsilsəm, az hazırlaşdığım fənindən keçirsən. Tarixdən keçsin. Tarixdən keçsin. İşlər arasında da ki, eyni gündə idi. Bir imtihandan çıxdım, digərinə keçdim. Bu sadəcə mənim xatirimdə biraz çətin, biraz da xoş xatirə olaraq yaxlaşlarda qaldı. Çünki təqadi son 6 ayda qazandım mən. Ha, halalasın. Tuğ, bir dəndə məsələ var. Mən Instagramın, YouTube-a mən kütləri yazıram, Instagramın adını. Instagramın indi dostlar yazırlar ki, neyini görürlər, mən də bildiyimi paylaşırım mümkün qədər. Amma bəzən yazırlar ki, valideyn icazə vermir ki, xaricə gəlin təhsil alın. Adətən xanımlarda olur, ancaq gənclər deyək. Gəlmək istəyən və böyüklər tərəfindən icazə verməyən gənclər üçün səncə nə edəmək olar, nə adımatmaq olar, onlar nə edəməlidirlər daha doğrusu? Burada incə məqamlar var. Birincisi, tələbə valideyni anlamalıdır ki, valideyni qaydaları var. Bu, bilməlidir. Mən şəxsən bura gəlində valideynlərlə dəfələrlə danışdım. Dedim, mənə inana bilərsiniz, mənə güvənə bilərsiniz, mənə arxayın ola bilərsiniz. Valideyni inandırmaq lazım. Digər tərəfdən isə fərd olaraq, yəni şagird, tələbə deyək, belə deyək, tələbə. Tələbə özündə potensialı görməlidir. Yəni, düzdür, bəzi hallarda əfsuslar olsun ki, rastlaşır ki, valideyn icazə vermir və ya qaydalara görə. Amma valideyn də dərindən düşünsə, şübhəsiz ki, bizim valideynlərimiz bunu gözəl bilir. Valideyn bilir ki, bu gün müəyyən bir müddət övlad səndən uzaq qala bilər, amma gələcəkdə onun bəhrəsini görəndə fəxr edəcək həmin valideyn. Gözəl bir noktaya toxundum, soxundum. Bu əsas valideynlər üzündür ki, əgər tələbə və gənc övladınız, gənclər və özünüz o potensialı özünüzdə görürsünüzsə, özünüzdə görürüksə, valideynlərimiz oturub söhbət edə bilərik, onları inandıra bilərik ki, bəlli bir müddət gedib tələbəçilik dövrünü keçir. Ancaq bunun bəhrəsini mütləq görəcək. Bu səbəbdən də icazə almalıdır valideynlər buna öz razılıqlarını verməlidir. Əslində, bu önəmlidir. Valideyn razısı, rızası deyirlər. Olmadan da gəlmək də bir düzgün olmaz ki, bərəkət olmadan ona görə o təhsil. Hə, bu gözəl nöqtədir. Bunu inşallah faydalı görərlər sırf bu adlından, bu necə demək olar. Bununla valideyn oturub danışmaq lazımdır. Ancaq şərtlər ki, həqiqətən tələbə özünə inanmalıdır, o potensialı özündə görməlidir. Bəli, tələbə özgüvən, confidence deyilən bir şey var. Tələbə onu özündə görmürsə, artıq birinci növbədə özünü sual verməlidir ki, valideyn nə edir məndə o inamı görmür. Yəni, əsas şübhəsiz burada bacarı, bilik, özgüvən, qətiyyət, əsas da ağıl, iradə, bunlar mühüm rol oynayır. Əlbəttə. Bunu bir dənə sual verirdim. Biz bu sualın barəcə o sualı vermək biraz qəlbə çıxar, amma bunun cavabı məndə yoxdur. Xaricdə təhsil almağın mənfi tərəf ola bilərmi? Xaricdə təhsil mənfi tərəfləri nədə ola bilər? Əgər təkrar kimi demək istəmirəm, sadəcə olaraq mövzu o sözü yenidən optimallaşdırmağa zəmin yaradır. Fərd olaraq şəxsin özü təhsilə, xaricdə təhsilə nəcə yanaşarsa, o cür onun bəhrəsini görəm. Yəni, bu bizim bir, özüm bilirsən ki, bizim cəmiyyətdə belə bir söz var ki, böyüklərimizdən eşitmişik ki, təhsilə necə yanaşarsan, təhsil sənə o cür qayıdar. Yəni, burada xarici təhsilin demək lazım deyil ki, mənfi tərəflərinə olanlar. Xeyr, əfsuslar olsun ki, bəzi hallarda tələbə özü doğrulda bilmir. Bu, deməzdim xarici təhsilin mənfi tərəfdir, xeyr. Bu, hər şey yenə gəlib dayanır. Tələbənin özünə. Çünki inkişaf heç bir zaman sənə ziyan verə bilməz. Ziyanı verən sənin özünün inkişafa yönündür, hərəkətindir. Tam hazırda olur, çox gözəl nöqtədir. Çünki təhsil əziyyət istəyir, səbir istəyir, iradə istəyir, ağıl istəyir. Gəlmək istəyən tələbələrə son olaraq nə demək istəyərsən ki, tələbə olaraq gəlmək istəyirlər, tək tayından deyətmir, məsələn, Amerika, Kanada, Avropa, digər ölkələr, ümumiyyətlə təhsil kariyerasını bir addım önə çəkmək istəyənlər üçün nə demək istəyərsən? Mən onlara burada demək istəyirəm ki, əgər sizin xarici təhsil almaq planınız varsa,
bunu reallaşdırmaq istəyirsinizsə, ilk öncə siz özünüz özlüyünüzdə gəlməmişdən öncə qrafiki təyin etməlisiniz. Yəni bu nə deməkdir? Roadmap, yəni geniş roadmap təyin etməlisiniz. Yəni bu nə deməkdir? Məsəl üçün mən bir misal gətirirəm. Hər hansısa bir universitetə qəbul oldunuz müəyyən ixtisas üzrə. İlk öncə gəlməmişdən əvvəl universiteti, ölkəni, şəhəri, ixtisasınızı dərindən təhlil etməlisiniz. Planı qurmalısınız, rutini təyin etməlisiniz, rejimi aydınlığa çatmalısınız ki, mən gəlib burada nə edəcəm? Planlı, məqsədli, hədəfli, istəkli və arzulu şəkildə. Bunlar öz-özlüyündə cəmlənirsə, artıq sizin xarici təhsil proqramınız öz-özlüyündən sizin qarşınızda yollanacaq. Tam razıyım, doğru. Ən birinci başda duran plandır. Ölkə seçimi, ölkədən sonra doğru ixtisas seçimi. Bəli. Doğru ixtisas seçimindən sonra da mümkün olacaq təqvari imkanları ilə maraqlanmaq şərtdir. Belə dostlar, Toğrul siyasi elmlər üzrə öz kariyerəsini qurur və gələcəkdə Toğrulu diplomat kimi mən görürüm. İnşallah Toğrulu bir gün sən həqiqətən də xarici hansısa bir ölkədə Azərbaycanın təmsil edən diplomatik korpusunun rəhbəri olasın. Ən azı diplomatik korpusların birində işləyəsən, çalışasən. Mən bunu sağ söz olsun deyək, yox, həqiqətən sən bunun artıqlaması ilə layiqsən. Mən bunu sağ səmimi qəlbdən ürəkdə edirəm ki, inşallah o gün gələr bir gün. Sən çünki çalışqan insansan, əzmli insansan, motivasiyadan düşməyən insansan, həmin gün gələcək inşallah. Sən sadəcə davamlı ol, heç bir zaman motivasiyanı itirmə ki, o gün gələcək. Əziyyət çəkənsən bəhrəsini görür. Bir dənə denizim var mənim həyatdakı. Həyat mübarizədir. Mübarizə aparan uza bilər. Aparmayan isə onsuz da uduzmuşdur. Məqsəd plan varsa, əlimizdən nə gəlirsə, axır edək getməkdir. Alınmasa da alınmalı, biz əlimizdən gəlməyədik, normaldır. Bəli, cəhd edək, cəhd etmək işin əli fazibdir, yəni əzmkarlıq özünü göstərir. Belə, siyasi elmləri oxumaq istəyən və ya da political science-a bağlı təhsil almaq istəyən də kommentariyə aşağı mesaj yaza bilər, bazardığımız köməkliyə edə bilərik. Mən Instagram linkini yerləşdirəcəm video, özümün də və Toğrulunda. Hər hansı bir sualınız olarsa, ixtisasla bağlıdır, sırf Toğrulun ixtisası diplomatiyayla bağlıdır. Diplomatiyayla bağlı, xarici təhsil almaq istəyən də olarsa, Toğrulun Instagram üzərindən də təklif göndərib mesaj yaza bilərsiniz. Belə dostlar, video inanıram ki, xoşunuza gəldi. Like edib, abunə zindir olmasa bilərsiniz. Arvidəyik.